Oğlunun toyunda gəlinin dodağından öpən ata hər kəsi təəccübləndirib. Big Az, Lent Az'a istinadən məlumat verir ki, Çinin bir kəndində yaşanan hadisədə ata toyda gəlinin dodağından öpüb. Səbəbi isə toya gələn qonaqlardan biri ilə etdiyi iddia olub. Oğlunun toyunda dəvətlilərdən biri ilə iddiaya girən ata 250 manatı qazanmaq üçün gəlinin dodağından öpüb. Qaynatanın gəlininin öpməsi sosial şəbəkələrdə də müzakirələrə səbəb olub.